Bizim yarımız orada, yarımız burada kalmış. 2 gündür benim oğlanlarım kalıp o yüzden. Depozit pulları da yok ki depozit koysunlar. Bize karşı niye bunu eləyirlər, neye göre? Gürcüstan vətəndaşı olan onlarla azərbaycanlı kompakt yaşadıkları Qaraçuxur qəsəbəsində toplaşaraq son günlərdə sərhəd gömrük məntəqələrində yaşanan narahatçılıqlara öz etirazlarını bildiriblər. Onların sözlərinə görə, əvvəl Gürcüstan qeydiyyatında olan nəqliyyat vasitələrini 3 ayda bir ölkədən çıxış giriş etməklə Azərbaycan ərazisində idarə edə bilirdilər. Son günlərdə isə gömrük qaydalarında edilən dəyişikliklərə görə ölkədən çıxan nəqliyyat vasitələrinə bir il ərzində cəmi 3 ay giriş icazəsi verilir və onlar Azərbaycana buraxılmırlar. Bundan başqa, Gürcüstan vətəndaşları olan azərbaycanlılar maşınlarını ölkəmizə gətirərkən ödəməli olduqları depozitlər də xeyli artıb. Mənim övladlarım burada, mənim ailəm burada, evim eşim Zabrat qəsəbəsində yaşayıram. Mənim bir tərəf Qarabağdır, Şuşadandırlar. Yəni, mən indi belə deyək də, mən maşımı aparım, atım ora. Has ki, maşın mənə çörək verir. Mən necə eləyim yəni? Maşını aparım, atım, mən maşınsız qaydım. O, düz gəlmir axı, heç cürə düz gəlmir. Biz burada yaşayan azərbaycanlıyıq. Nə olsun bizim pasportumuz Gürcüstan pasportudur? Biz burada gözümüzü açmışıq. Biz 86-dan, 88-dən gələnlərik. Mən burada gözümü açdım, mən burada böyümüşəm. Elə də bizim qardaşlar, biz əzizlərimiz. Yəni, bunu bir müzakirə eləsinlər yuxarıda oturanlar. Bir, yoluna qoysunlar, belə olmaz valla, nə bilim. Soydaş kimi bizə nəzərə almalıdırlar ki, bizim hamımızın qohum bağımız var burada. Yarımızın ailəmiz, körpə uşaqlarımız var, məktəbə gedən uşaqlarımız var ki, hansı ki, bura Azərbaycan vətəndaşlardır, biz amma Gürcüstan vətəndaşlıyıq. Özü bizə Gürcüstan və Azərbaycan vətəndaşlığı verilmədiyinə görə biz məcbur şəkildə bunu eləyirik. Yəni, başqa çıxış yolumuz yoxdur, mən kimisə adına gedib maşın ala bilmirəm. Həm də orada qiymət baxımından bizə münasibdir, gəliş-gediş baxımından bizə rahatdır. Orada da bizim, deyək ki, buradan getməyimiz və yaxud da oradan gömrükdən bizim kəndlərimiz var ki, 150-200 km biz kənddən, sərhəddən aralı gedirik. Belə şey olar, çox əziyyət verirlər. İndi bu nədir, bu nə söhbətdir? Gürcü maşınlarını il ərzində 90 gün qala bilər. O hansı qanunda var, hansı ölkədə elə bir şey var? Bu demək, Gürcüstan vətəndaşlarını sıxmaqdır da. Ona görə deyirəm, heç bir Gürcüstan vətəndaşının bizim burada belə necə deyim, yəyimiz, sağımız yoxdur ki, biri gəl çıxa sözünü deyə ki, bəs olmaz belə. Zamanı bu qədər sıxmaq olmaz. Ölkə başçısı səhərə qədər deyir ki, vətəndaşları güzəşdə gedin, vətəndaşları sıxmayın. Ancaq nə olsun, məmurlar yenə sıxır. Burada belə bir nəticəyə gəldik ki, hamının sözü birdir, hamının rəyi eynidir, hamının tələbi odur ki, yəni bu olan sanksiya aradan qalxsın. Yəni vətəndaşlar, silahlı vətəndaşlar 3 aylıqdırsa, avtomobillər də 3 aylıq olsun. Bu avtomobillərin Gürcüstan bazarında olan avtomobillərin, yəni ölkəyə buraxılmamasından da ki, ölkədə yəni süni şəkildə yəni avtomobillərin artımı baş verəcək qiymət baxımından. Yəni bütün avtomobillərin qiyməti qalxacaq və insanlar məcburi şəkildə köhnə maşınları əl uzadacaqlar. Yəni köhnə sovet maşınlarını əl uzadacaqlar və gələn turistlər də ölkəmizə daxil olan turistlər də ki, ölkədə görən köhnə maşınları, yəni mənə elə gəlir ki, bu həm turistik cəhətdən, həm insani cəhətdən, yəni lazımsız bir şeydir. Daha bir ciddi narazılıq isə azərbaycanlılara ölkəyə gələrkən 30 kiloqramdan artıq ərzaq gətirməyə icazə verilməməsidir. Yaşanan durumdan ciddi narahatlıq ifadə edən Gürcüstanlı həmyerlilərimiz daha kütləvi formada etiraz edəcəklərini deyirlər. Görünür, ölkədə ictimai-siyasi durumun həssas bir vaxtında insanları bir az da narazı salmaq və müəyyən siyasi dividend qazanmaq ictimai-siyasi məsələlər üzrə dırnaqarası məsləhətçilərin yeni planıdır. 9 ilə yaxındır burada, mənim ailəm bura vətəndaşıdır, özümdən başqa. Oğlum hal-hazırda əsgərlikdədir. Yəni belə çətinliklər var, vətəndaşlıq vermirlər. Mən 3 aydan bir məcburam, özüm keçməliyəm, oyza bu oyza. Nəyə lazımdır? Yəni mən Azərbaycan vətəndaşına baxıram, onları deməli yeməyidir, içməyidir, geyinməyidir, hər şey. Əks halda gərək mən öz evimi satmalıyam, yoldaşımı da, oğlumu da vətəndaşlıqdan çıxardıb geri Gürcüstana qayıtmalıyam. Bu nə dərəcədə düzgündür, mən başa düşə bilmirəm. Mən özüm sürücüyəm, avtobus şoförüyəm. Bizim Gürcüstan cəmaatı çox incidirlər, gömrüyün özündə elə. Adicə cəmaat 30 kilo məhsul gətirə bilmir. Allar ambarlara qoyurlar. Hamısını vətəndaşları çox incidirlər.
Deyir olmaz, 30 çulapar qalan olmaz, qartoludur, nə bilim almasıdır, hər bir şeyin ərzaqlarını qoyurlar ambara. Avtobusda gələn sərnişinlər kənddən gəlir, rayondan gəlir, dağdan gəlir. 30 çuladan artıq veşə olur, götürü qoyur hamısını ambara. Olmaz, belə şey olar, hansı qanunluyor, biz də vətəndaşıq da, biz də... Yəni insanları incitmək yəni yaxşı bir şey deyil. Yenə deyirəm, biz gedib hansısa bir xarici səfirlikdən biz kömək diləyəsi deyilik. Biz öz vətənimizdən, öz torpağımızdan, öz prezidentimizdən tələbimiz odur ki, yəni biz depoziti götürsünlər, yəni əvvəl necə idisə elə də olsun. Depozit olmasın, insanlar rahat şəkildə gəlsin, geçsin. Gürcü tamoyuşunda heç bir problem yoxdur, heç bir. Qanun nədir, ondan da həll edirlər. Burada yatırsan, axşam səhər qalxsan başqa qanundur. Bu bilmək olur ki, qanunu. Əgər bu belə olacaqsa, heç olmasa bir ay, iki ay əvvəlcədən xəbərdarıq eləyərlər, camat işini bilərdir də. Gediş haqqı? Xeyr, xeyr. Xeyr, bizdə yəni çıraqlı yol olaraq artım olmayacaq. Bu nə dərəcədə düzgündür bilmirəm. Yəni bunu götürmək lazımdır. Ən azından burada yaşayan azərbaycanlılar, kimin ailəsi burada yaşayır, məsələn, bura ailəsi bura vətəndaşıdır, özü Gürcüstan vətəndaşıdır, onlara güzəşt olmalıdır. Nəyə görə mən 3 aydan bir o iza bu iza keçməliyəm? Ya mən ailəmdən ayrılmalıyam, ya öz uşağımı buradan vətəndaşlıqdan çıxardıb Gürcüstana aparmalıyam. Bu nə tərə olan şeydir, mən başa düşü bilmiyorum. Biz xayiş eləyirik ki, bu işdə bizə köməkli olsunlar, yəni yardım. Atası, anası evladının yanına pay gətirə bilmir, alır ambara qoyur. Orada gedin gömrüyü də çəkiliş eləyin. Görün nə qədər ambarda mallar ilənib qalıb. Bəzilərini götürürlər, aparırlar, tullamaq adı ilə satırlar. Neynirlər, neynəmirlər. Çox əziyyət verirlər.